gözəlsən də ailəm. O nə dəzmiyək oğlan sənə memar əcəmdə belə piş-piş edirsən də gülüb keçirsən. Tərbiyyəsiz. Hə, anamın nömrəsi. 6-18. Necə sevinəcək anam zəng elədiyinə görə. Anam biraz qız uşağıdır. Tanımayan nömrələri açmır. Tapşırıblar. Alo, salam əleyküm, xana. Necəsiz? Tanımadınız məni, ay xana? Mən sizin canlı yayınlarınıza baxıram, sizi izləyirəm. Mənim sizə bir hədiyəm var, xana. Anacan, haradasan? Biz bu bulvardayıq. Aylin səni görmək istəyir. Gəl, nə gəl? Bir budur, hansı bulvar? Bir dənə bulvar var da. Necə hansı bulvarda? Gəl, nə gəl? Abşurun qəsinin səsi kimdir? Yox, yox, yox. Bir dəqiqə targo bu kuklanın yanından sənə doğru gəlirəm. Düz gəlirəm. Hədə düz gəlməliyəm də qabağa. Ay, mama, neyinin bulvarın ortası taksi qız verim. Gəlirəm də gəzə-gəzə. Ay, mama, 7-də çıxıram deyəndə ki, qəribə adamsa da gəlirəm də kuklu şəhərin ortasında yap. Çatmayacam ora. Qərimətin yanına gedim, gəlirsən ora. Hə, yaxşı. Oldu canım, oldu canım. Onda hələli ailəni burada mindirim müşqalara. Ailəm. Hə? Hanı burada oyuncaqlar? Mindirim sən nəfsi val. Sonra nənən gəlsin, burada oturaq palmada. Hanı bəs burada oyuncaqlar var idi axı? Deyəsən qabaqda da, ha, gəl.